bunu yadımızda olsun diye. Heç müşavir-i jenetici bizə deməyəcək ki, bu işi gör ya görmə. Bizə deyəcəklər vəz bücür de. Təsmim insan özünü, özünəndir. İndi qabağa gedə biləsən ya geri çəkilə bilər. Çəkilə biləsən də yox. Amma gəldik indi bu ki, ana qarnında və ananın doğuş zamanında nə müşküllər olar. Yaranan problemlər. Çoxdur. O şeylər ki, təkid olunur, qaba alınsın. Biz bir siqar məsələsidir. Anadan siqar çəkməni. Onun idaməsində məvaddi müxəddi ya narkotik maddələr. Nə qədər analar, hətta atalar, narkotik maddələrdən uzaq olsalar, bulan məsrəf eləməsələr, o əndazədə uşağın o ana qarnında olan zamanında uşaq normal rüşd edəcəkdir. Bəs bir siqar məsələdir. Bir də ananın özünün asid folik ya ahen ya demir ki bədənində vardır. Turşusu, bəli. Bunu məsələn hətta lazım olanda görürsüz ki o xanımların mütəxəssisləri, uşaqların mütəxəssisləri ginekoloqlar ümumiyyətlə aməllik zamanında dinlə məsrəf eləsin. Amma yaxşısı budur ki biz elə öz təğziyyə ləhazımızdan qidalanma proqramı normal və təbii maddələrdən az vəli lazım olan qədər də onlardan istifadə olunsa yaxşıdır. Dərman surətində də faydalanır. Hamiləlik zamanında hətmən o şey gəcək kontrola ananın dəmir miqdarı ki dəmir bədənində bəli. Var ya asitfolik gəcək kontrola. Onun kənarında bir seri azimaşlar var. Biz məsələn Farsıda o deyir ki seqanə ya məsələn 3 amillik analizlər ya məsələn üçlü amillər. Sonra bir dörtlü də çün təxəssüsü də onları vardı onun. Mən fəqət istəyəm bu deyəm ki tamam hamilə olan anala gərək bu azimaşları verələr. Yəni doktor nəzarət altında bir ginekoloqla daimi əlaqədə olmalıdır. Məsələn bir dənə xanımın ki hamilədir. Hətmən gərək mütəxəssis ola. Lazım olan qədər indi məsələn ayda bir dəfə, iki həftədən bir gedib özünü görsə də kontrol ola ki bir müşkül qabağa gəlmir. Onun kənarında sonoqrafıdır. Ki məmulən bir dəstgah görürsünüz əmvacı. Yolunda məsələn ananın qarnına səs dalğaları ilə o səsləri təbdil edib isə təsvirlərə, görüntüyə, filmlərə, bəli. Görüntülərə və o görüşür ki, məsələn uşağın rüşdü, uşağın məsələn ananın qarnı hansı qismətdədir, harda qərar tapıb, əndazəsi nə qətdir, vəzni nə qətdir. İndi bunu dəqiqən hətta məsələn o əndazə elm rüşdü deyib ki, zamanında demək olar bu uşaq dəqiqən nə zaman təşkil tapıbdır. Bəli. Və cinsiyyətini də demək olar. Məmulən bunu deməzlər ki, bir müşkül qabağa gəlməsin o vaxtında. Onun kənarında bir azmaş var ki, amniyosentiz deyirik. Yəni bu ki, uşaq vaxtı ana qarnında deyil. Ananın qarnında bir daha da bir layə var, pərdə var ki, uşaq onun içində qalar. Bunu soyuqdan, məsələn, istidən, fişardan qabağına alsın. Elədir. Uşaq vaxtı nəminə yiyir ana qarnında, nəminə alır. O şeylər ki, istəyir eşiyi ötürsün, çöl ötürsün, ötürə o mayanın içinə. O mayanın içində azmaşa yaxşıdır. Ondan bir miqdar su rənginin çəkirlər, onu analiz edərlər, uşağın vəziyyəti qəşəng müşəxəs olar. Bu azmaşı məmulən, məsələn, 14 ilə 17 həftəlikdə bu işi görür. Yəni, 3 ay gərək qutular. Bəzi o tərəfə şəraitdə belə, vəziyyətlərdə. Bəli, bəli, bəli. Sonra biopsi də eləmək olar ki, məsələn, ananın bir qismət nümunə götürsünlər. Bəli, çünki bunun xətəratı çoxdur. Hətta imkanı var, uşağı salsın, təhlükəsi çoxdur. Bunu məmulən nəzərdə çox az tutarlar. Bəli. Vəxti yetişdik indi uşağın dünyaya gələn zamanına. İndi uşaq dünyaya gəldi. Əvvəlin şey ki, gərək əndazə tutular, ölçünə təyin ola. Bir dənə miqyas var, şahıs var, ona indeks deyir, ona apkar deyilir. Bəli. Şahısı apkar. Apkar bir dənə pezişkidən adın alınıb, bunda 5 dənə amili gərək biz müşəxəs eləyək. Bir uşağın tənəffüsüdür, nəfəs çəkmə adı. Nəfəs çəkməsi. Çünki nəfəs çəkilir ya yox. Çünki nümrənə də 0-dən 1-2-yədir. Vəxti məsələn sən nəfəs yoxdur. Bu keyfiyyət baxımından bəli, onu... 0-dir. 0-dir. Zəifdir, 1 aparar. Qəşək uşaq nəfəs normal alır, 2 aparar. Normal əyəndir, nəfəs çəkirsə. Çünki 5 dənə amildir, pəs bizim bunun ölçüsü 0-dən olar 10-a qədər. Nə qədər bu nümrə 10-a yaxın olsa, o uşaq salimdir. Daha sağlamdır. Odur ki, məsələn, uşaq dünyaya gələndə də
cinsiyyəti kimi müşəxxəs oldu. Bunu yazır. Əvvəlin şey ki, uşaqların o şinasnaməsində yazılı şahısı apqardır. Pezeşki həkəsdə vardır, gəlib soruşanda deyir ki, həkim məsələn bu uşağın apqarı nə qədir? Pəs bir nəfəsdir. Bəli. Bir qəlbinin zərəbanıdır, döyüntüsüdür. Bu iki amil. Bədənin rəngidir. Ki gərək məsələn... Normal bir rəng olur. Hər halda həkim onu bilir. Bəli. Bir gərəlməyə, bir məsələn sarılmaya, sarılıq məxsusən deyir ki, yarağan çox xətərnaşdır əvvəl həftələrdə. Onun kənarında uşağın vəziyyəti umumusudur. Məsələn deyir ki, fərzən yapışır bunun əlindən, məsələn bir müqavimət var ya, məsələn əlin ötürəndə elə düşür. Təadilin. Bəli. Və onun kənarında refleksilər ya bağız tablardır. Reaksiyalar. Reaksiyalar. Məsələn, uşağın bir üzünə əl çəkəndə çönür, ya məsələn bir zat təhrik elədi dodağın ya ağzın, onu tez ağzına alır ya yox. Bu 5 dənə amil də şahsı ona nömrə verilir ki, müəyyənləşir uşaq nə dərəcədə sağlamdır. Bəli, yəni miyancından o 5 dənə şahlar xətərdədir. Təhlükəlidir və 5-dən yuxarı ona yaxınlaşdıqca ona yaxınlaşdıqdan zəhər. Təəssüflə vaxtımın sonuna çatdı.